Kanalımıza hoş gelmişsiniz. Videonu beğenip şerh yazmağı unutmayın. Hər birinizə minnətdaram bizi izlediğiniz için. Müğənni Vəfa Şərifova haqqında danışan həmkarlarına qəzəblənib. Gündəm az Yeni Sabah Aza istinadən xəbər verir ki, verilişlerin birində qonaq olan ifaçı ot püskürüb. O artık səbir kəsasının dolduğunu deyərək həmkarlarını təhdid edib. Hamısı çıxıb haqqımda danışır. Özümü müdafiə edəndə də deyirlər, az sən kimsən, mənə cavab qaytarırsan. Mən cavab qaytarmıram, özümü müdafiə edirəm. Düşünürlər ki, susmalıyam. Bu özgüvən onlara hardan gəlir? Özlərində bu haqqı hardan tapırlar? Anlamıram. Fikirləşirlər ki, biz hər şeyi deməliyik, amma vəfa susmalıdır. Niyə? Mən nə qədər susa bilərəm? İnsan bir yerə qədər dözür, ondan sonra partlayırsan. Səbir kəsam artıq dolur. Mən danışanda pis danışacağam. Hələ ki susuram, səbir edirəm.